190 manat almaq üçün vətəndaşların təkrar müraciət etməsinə ehtiyac yoxdur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən bildirilib ki, bir dəfəlik ödəmə cari ilin ötən dövründə bu ödəməni alan şəxslərə təsdiq edilən qaydalara uyğun olaraq təkrar yoxlama keçirildikdən sonra ödəniləcək. Ödəmə bir dəfəlik şəkildə həyata keçiriləcək və bank kartlarına köçürüləcək. Vəsait köçürüldükdən sonra bu barədə vətəndaşlara SMS vasitəsilə rəsmi bildiriş göndəriləcək. Növbəti bir dəfəlik ödəmə proqramının 600 minə yaxın şəxsi əhatə edəcəyi gözlənilir. Nazirlikdən həmçinin o da bildirilib ki, 190 manat bir dəfəlik yardım almaq üçün yenidən müraciətlər qəbul olunmur. Ödəmələr yalnız əvvəlki dövrdə müraciət edən şəxslərə şamil olunur.